Bananın çox faydalı bir meyvə olduğu hamıya məlumdur. Bədəni enerji ilə təmin etdiyi üçün əsasən də idmançılar tərəfindən daha çox istifadə olunur. Bəs bananın yalnız lətinin deyil, onun qabığının da faydalı olduğunu bilirdinizmi? Medisina az bu faydaları sizə təqdim edir. Banan qabığı suyu təmizləmək üçün ən yaxşı filtr hesab oluna bilər. Bunun səbəbi qabığın suyun tərkibindəki orqanizm üçün zərərli olan qurğuşun və mis elementlərini özünə hopdurmasıdır. Bu xüsusiyyətindən istifadə etmək üçün banan qabığını sadəcə olaraq bir müddət suyun içində saxlamaq kifayətdir. Banan qabığının tərkibində təbii yağlar və fermentlər mövcuddur. Bu xüsusiyyətindən istifadə edərək bədəndə olan yanıq, həşərat dişləməsi, cızıq, əzik, həmçinin də yaraların sağalması üçün tətbiq etmək mümkündür. Bunun üçün bananın qabığının iç tərəfini xəstə nahiyənin üzərinə bir müddət bağlamaq kifayətdir. Banan qabığı psoriaz kimi dəri xəstəliklərinin əlamətlərini yüngülləşdirməyə qadirdir. Bunun üçün banan qabığının iç tərəfini xəstə nahiyəyə sürtün. Banan qabığının tərkibində olan kalium, maqneziyum, marqanez, fosfor kimi minerallar dişlərə ağardıcı təsir edir. Onunla dişlərinizi sürtün. 2 dəqiqədən sonra nəticəni özünüz görəcəksiniz. Bananın kaliumla zəngin olduğu məlumdur. Onun bu xüsusiyyəti metabolizmi sürətləndirərək piylərin yandırılmasına şərait yaradır. Banan qabığının iç tərəfini qaşıyaraq alma və darçınla qarışdıraraq yeyin. Banan qabığı xərçəng kimi əlaçsız xəstəliyin müalicəsində də effektlidir. Onun tərkibində olan maddələr immunitetin əsas hissəsi olan ağ qan kürəciklərinin yaranmasına yardımcı olur. Bunun üçün onu həm püre şəklində, həm də dəmləmə kimi istifadə etmək olar. Qabıqları 10 dəqiqə ərzində qaynadın, daha sonra bal əlavə edərək için. Günün istənilən vaxtı qəbul edə bilərsiniz.